Salam, hər vaxtınız xeyir olsun. Bugün mən sizə cheesecake dadında kəsmişli cübəçin, yəni başqa dildə desək tvoroqlu zapikankanın hazırlanmasını göstərəcəyəm. Bunun üçün işə ilk öncə bişirəcəyim qabı hazırlamaqdan başlayıram. Qabın içərisində yağlı kağız sərib biraz da yağlayıb bir kənara qoyuram. Bir kasaya 3 yemək qaşığından biraz çox mən əlavə etdim manlı sıyığı. Və yarım stəkan süt əlavə edib qarışdırıb bir kənara qoyuruq. Gəlin içliyimizi hazırlayaq. Bunun üçün bir tavaya 5 ədəd yumurtanın ağını sarısından ayıraraq əlavə edirəm. Ağını bir, sarısını başqa bir qaba əlavə edirəm. Və bu 5 yumurtanın ağını yarım stəkan besuqla yaxşı ağırınacan çalacağım. Bir çimdik tuz əlavə edirəm və şəkər tozunu da hissə əlavə edərək mikserin yüksək dərəcəsində çırpıram. Ta ki ağarıb bezi halına alana qədər. Mən bu resepti, bu zapikankanı heç olmasa 10 gündə bir dəfə mütləq bişirirəm. Çünki bu həm dadlı, həm də çox faydalıdır və uşaqlara çəkməyir. Tvoroqu ancaq bu şəkildə çox asanlıqla yedirə bilirəm. Yaxşıca çalırıq. Bu da artıq hazırdır bizimiz, yumurta ağımız. İndi bunu bir kənara qoyub, yumurta sarılarını tamamlayacağım. Yumurta sarısının üzərinə, 5 yumurta sarısının üzərinə 500 qram tvoroq əlavə edirəm. Mən də burada 2 paçka tvoroq əlavə etdim. Ancaq 100 qram çatışmadığı üçün bunların hər biri 220 qramdır. Daha yarım qutu tvoroq əlavə etdim üzərinə. Sizin götürəcəyiniz tvoroq istədiyiniz faizdə ola bilər. Yağlılıq faizi nə qədər çox olarsa o qədər yaxşıdır. Bir dolu yemək qaşığı qarğıdalı nişastası da əlavə elədim və bir paçka vanilini daha əlavə edib. Bir azcık kaşıkla karıştırıp sonra blender ile əzəcəyəm. Yox, eğer sizde blender yoxdursa, bu zaman tvoroqu ölçmən süzücəsindən keçirməlisiniz ki, kütlənin içərisində deyircəklər yumru tvoroq hissələri qalmasın. Qalan ərzaqları isə sadəcə kaşıkla çırpa bilərsiniz. Amma tvoroqu yaxşıca əzib krem halına gətirmək əsas şərtdir. Tvoroqlu kütləmiz artıq demək olar ki, hazırdır. İndi bunun üzərinə bayaq kənarda qarışdırıb qoyduğum manna sıyığını, sütlü manna sıyığını da əlavə edirəm. Və qaşıqla yaxşıca qarışdırıb yumurta ağını da hissə-hissə əlavə edəcəyəm. Əslində bu çox az vaxt aparan bir prosesdir. Burada əsas olan yumurta ağını yaxşı çalmaqdır ki, zapikankamız çox yüngül, yumuşaq havalı alınsın. Budur, mən artıq yumurta ağını 3 hissədə tvoroqlu qarışımı əlavə edirəm və bunu aşağıdan yuxarı olmaq şərti ilə qarışdırıram. Aşağıdan yuxarı ona görə qarışdırırıq ki, yumurta çöpü yatmasın. Bu müddətdə artıq sobanı 200 dərəcə isinməyə qoymuşam və bu haradasa 40 dəqiqə ərzində bişəcək. Artıq kütləni hazırladığım tavaya, bişəcəyim tavaya əlavə edirəm. Yağladığım tavanın üzərinə manna sıyığı səpirəm, 2 yemək qaşığı və bu sıyığın hər tərəfinə, qabın hər tərəfinə yapışması üçün silçələyirəm bu şəkildə. Kütləni qaba əlavə edirəm və bu sobada zərif zərif qızarınacan bişirəcəyəm.
Eğer üzeri kızarıb hissedirsinizsə bir qədər yumuşaqdır, heç narahat olmayın. Bunun tərkibində un olmadığı üçün heç bir çiğlik olmayacaq. Sadəcə soyuyana qədər mütləq gözləmək lazımdır. Və soyuyandan sonra, soyduqdan sonra dilimləyib serviz edə yeyə bilərsiniz. Üzərinə isə meyvə dənələri səpirəm. Burada qara smaragdından istifadə etmişəm. Siz bunu moruqla, başqa cilə meyvələrlə, çiyələklə əlavə əvəz edə bilərsiniz. Bu da artıq sobada çi vəziyyətini sizə göstərirəm. Bu vəziyyətdə sobadan çıxarıb, bıçaqla qıraqlarından gedib, soyutduqdan sonra kəsirəm. Bizdə uşaqlar bunu isti-isti, ilıq şəkildə yeməyi xoşlayırlar, amma mənim soyuducuda saxlayandan soyuduqdan sonra yemək daha çox xoşuma gəlir. O qədər yumuşaq zərifdir ki, eyni ilə cheesecake-in dadını tamını verir. Əgər siz şəkər tozunu çox əlavə etmişsinizsə, böyründə simetanla yeyə bilərsiniz. Yox, əgər çəm şirindirsə, sizin zapikankanız. Qatlaşdırılmış sütlə süfrəyə verə bilərsiniz. Bu da artıq mən 1 dilim boş qaba əlavə etdim. Üzərinə qatlaşdırılmış süt, yəni skuşonka əlavə edirəm. Belə də çox dadlı olur. Yumşaqdır. Bu tam fərqli bir dad verir. Başqa piroqlardan, kəsmişli piroqlardan fərqli olaraq çox dadlı, çox havalı, ağızda əriyən bir şirniyyatdır. Buyurun, siz də hazırlayın. Həm sizin, həm uşaqlarınızın, ailə üzvlərinizin bəyənəcəyinə əminəm. Hər zaman gözəl süfrələr qurasınız. Bizi izlədiyiniz üçün çox sağ olun, təşəkkür edirəm. Kanalımıza dəstək olun, abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.